İki və ya bir neçə kompüter verilənlər mübadiləsi məqsədi ilə bir-birinə qoşulduqda kompüter şəbəkəsi yaranır. Bir təşkilatın kompüterlərini birləşdirən şəbəkəyə lokal şəbəkə və ya LAN, Local Area Network deyilir. Bundan əlavə, lokal şəbəkələri və fərdi istifadəçiləri birləşdirən şəbəkə, qlobal şəbəkə və ya WAN, Wide Area Network adlanır. Lokal şəbəkəni LAN, qlobal şəbəkə WAN ilə birləşdirən kompüter və bu kompüterdəki proqram təminatı şlüz, gateway adlanır. Qlobal şəbəkələri birləşdirən daha yüksək səviyyəli şəbəkə də mövcuddur. Bu şəbəkə internet adlanır. İnternet bütün dünya üzrə müxtəlif kompüterlər arasında ünsiyyət üçün imkan yaradan və informasiya mübadiləsini təmin edən şəbəkələr şəbəkəsidir. Müxtəlif tipli, müxtəlif əməliyyatlar sistemli kompüterlərin belə bir ünsiyyət nəticəsində ortaya uyğunluq problemi çıxır. Bu problemi aradan qaldırmaq məqsədi ilə informasiya mübadiləsinin təşkili üçün vahid qaydalar, yəni vahid standart, protokol işlənmişdir. Bu protokol TCP/IP, Transmission Control Protocol, Internet Protocol, verilənlərin nəqlinə nəzarət, internet protokoludur. İnternetə qoşulma ayrılmış kanal vasitəsilə və ya zəng etmə yolu ilə, yəni telefon xətti ilə həyata keçirilir. Ayrı-ayrı kompüterlərin telefon xətti ilə şəbəkəyə qoşulması üçün nəzərdə tutulmuş qurğuya modem, modulator-demodulator deyilir. Sizin internetə qoşulmanızı, məktublarınızın göndərilməsini, alınmasını və qorunub saxlanmasını təmin edən təşkilat internet provider adlanır. İnternet provider internetlə bağlı başqa xidmətlər də göstərir.